Bir grup ictimai fəal sentyabrın 29-unda İran səfirliyinin önündə Güney Azərbaycanlıların təzyiqlərə məruz qalmasına etiraz əlaməti olaraq aksiya keçiriblər. Aksiya iştirakçıları Azərbaycan var olsun, istəməyən kör olsun, rədd olsun molla rejimi deyə şuarlar səsləndiriblər. Aksiya polis əməkdaşlarının müşayiəti ilə keçirilib və aksiyanın dağıdılması istiqamətində heç bir köbut hal və zorakılıq olmayıb. Həmin görüntüləri təqdim edirik. Erməni, bunlar Türk'ün düşmanı, Rus, Fars, Erməni, bunlar Türk'ün düşmanı, Rus, Fars, Erməni, bunlar Türk'ün düşmanı, Rus, Fars, Erməni, bunlar Türk'ün düşmanı. Bütün Ruslar da burada. Gelin, gel gel. Ölüm olsun Khomeini'ye, ölüm. Ölüm olsun molla rejimine. Ölüm olsun İslam devletine. Azerbaycan bir olacak. Merkezi Təbriz olacak. Siz de sabahları vaxtınıza az kalıp buradan gitmelisiniz. Hamınız gitmelisiniz buradan. Ölüm olsun molla rejimine. Düeyle memleketi saklamak olma. Təbriz olacak. 43-cü düeylə məmləkət saxlayırsınız. Milləti bəlaqətlər yaşadırsınız. Açısı saxlayırsınız. 15 tane vilayetin suyu yok zaman suyun içinde hayatında. Suyu bağlayırsınız milleti. Ağır olsun. Ağır molla rejimine lanet olsun. Çıksınlar da çıksınlar da namusa bir nefere sağlar verirsiniz. Siz Fars molla rejimi bizim devletimize dil uzada bilmezsiniz. Sizi parça parça eleyelim. İran size mezarlık olacak. İran size mezarlık olacak. 15 yaşlı kızı senin mi? Günahı var idi senin o polisin ona. Zor tedbir edin. Öz develeri her yerine açıp tökürler. 15 yaşında kızın bir teli görseniz mi? Şerefsiz Fasmolları. Şerefsizler haricde öz develeri, öz evlatları her yerlerine açıp tökürler. Orasın burasın ama birce de teli görmesin süt kızını. Mehmil edler. 70 nəfəri məhv eləyiblər. Allah sizə lənət eləsin.